Salam dostlar, hər birinizi xoş gördük. Yuvamdan məktəbə dərsləri ilə izahlı videolarımızı davam etdiririk. Hazırda ekranda gördüyünüz vəsaitin müəllifi ilə mən özümə Sevinc İntiqam qızı. Biz artıq 4-cü ilə keçib ki, birlikdə yol yoldaşlığı edirik təhsil həyatında və bu ildən, bu yaydan etibarən artıq məktəbə hazırlıq qrupları üçün də dərslərimizə start vermişik. Hazırda ekranda gördüyünüz vəsait üzərində dərsləri izah etməyə çalışacağım. Az əvvəldə dediyim kimi, kitabın müəllifi mənəm və sadəcə bu vəsaitlərimiz yuvamdan məktəbə nəşirləri sadəcə riyaziyyat və məntiq kitabları ilə məhdudlaşmayacaq, yekunlaşmayacaq. Bizim yeni tədris ilində ana dilim və ətraf aləmi kitabı, 1111 tapşırıq kitabı, eyni zamanda nağıllar kitabımız, test toplularımız və qaydalar kitabımız da inşallah bu tədris ilində, yeni tədris ilində də işıq üzü görəcək Allahın izni ilə. Və hazırda satışda olan kitabımız ekranda gördüyünüz kitabdır. Bu kitabla birlikdə biz məktəbə hazırlıq qrupları və birinci siniflər üçün nəzərdə tutulmuş riyaziyyat və məntiq proqramını tam və əsaslı şəkildə öyrənə biləcəyik. Kitabı Bakı və Sumqayıtdan məktəbli və məktəbli ləvazimatları və kitab satış məntəqələrindən əldə edə bilərsiniz. Eyni zamanda baxça sinifləriniz, tədris mərkəzləriniz, məktəbdəki məktəb hazırlıq qruplarınız üçün çox sahəli sifariş kimi etmək istəsəniz, bizə 077-498-0221 nömrəsini WhatsApp-dan yazaraq, əlaqə saxlayaraq sifarişlərinizi verə bilərsiniz. Vəsait az əvvəl dediyim ki, məktəbə hazırlıq qrupları və birinci siniflər üçün nəzərdə tutulmuşdur. Bir vəsaitdir, 160 səhifədən ibarətdir. Vəsait olduqca zəngindir. Hətta qərarlı bir şəkildə deyə bilərəm ki, hazırda məktəbli ləvazimatları satılan və kitab satış məntəqələrində bu şəkildə vəsaitə heç bir yerdə tapa bilməzsiniz. Yəni, ikinci bir vəsait, bu formada ikinci bir vəsait tapa bilməzsiniz. Çünki vəsaitimiz həm çətinləşdirilmiş mövzu izahları, həm iş dəftəri, həm tapşırıqlar, həm testlər, eyni zamanda məntiq, diqqət və yaddaş gücləndirici çalışmalardan ibarət zəngin bir vəsaitdir. Vəsaitin ilk səhifəsindən son səhifəsinə kimi səbirlə, təmkinlə, övladınızla məşğul olsanız, heç övladınızın məktəb hazırlıq qruplarına və yaxud da ki, hər hansı bir tədris mərkəzinin məktəbə qədər hazırlıq qruplarına getməyinə ehtiyac qalmayacaq. Özünüz də bu videoları izləyərək mükəmməl şəkildə övladınızı hazırlaya biləcəksiniz. Əziz müəllimlər, eyni zamanda sizin üçün illik təqvim tematik planı da hazırlamışıq. Bu həmin vəsaitin, eyni vəsaitin təqvim tematik planıdır. Yenə iddia edirəm ki, heç bir məktəbə hazırlıq qrupları üçün nəzərdə tutulmuş heç bir vəsaitin, sərbəst şəkildə nəşr olunmuş vəsaitlərin heç birinin tədris tematik planı yoxdur. Bu təqvim tematik planını sadəcə və sadəcə bizim nömrə ilə əlaqə saxlayıb əldə edə bilərsiniz. Satış mağazalarında vəsaitin planı yoxdur satışda, dəyərli dostlar. Əldə etmək üçün bizə müraciət edə bilərsiniz. Təqvim tematik planı əldə edən şəxslərə, istər valideyn, istər müəllimlər olsun, bir kitab da bizdən hədiyə olunacaq. Eyni ekranda gördüyünüz bu kitab. Deməli dostlar, bugün biz öyrənəcəyik artıq vəsaitimizin növbəti dərsini, növbəti səhifəsində olacaq inşallah. 3 rəqəmi ilə tanış olacaq dəyərli dostlar. 3 rəqəmi vəsaitimizin 43-cü səhifəsindən başlayaraq 47-ci səhifəsinə qədər olan səhifələri əhatə edir. Əşyalar çoxluğunda tələb olunan sayda əşyanı tapmaq, hər bir ədədə uyğun əşya qrupunu müəyyən edə bilmək və ədədləri model, sxem, qrafik və riyazi ifadələrlə təsvir edə bilmək standartları əsasında hazırlanmış tapşırıqlarımız mövcuddur, dəyərli dostlar. 3 rəqəmini təbii ki, bu vəsait işləyərkən rəngli karandaşlarınızı və sadə qələminizi yanınızda saxlamağı unutmursunuz, dəyərli dostlar. Olduqca zəngin, rəngarəng və çox tapşırıqlarla zəngin, qaydaların izahı ilə zəngin bir vəsaitdir vəsaitimiz. Gördüyünüz kimi hazırda deməli, satışa hazırlanan kitabımız, iki kitabımız var. Qısa bir müddətdən sonra inşallah satışa veriləcək və digər kitablarımız da yeni tədris ilinin sonuna kimi sırayla sizin istifadənizə təqdim olunacaq. İndi vəsaitimizin 43-cü səhifəsindən başlayaraq 47-ci səhifəsinə qədər 3 rəqəmi ilə tanış olmaq üçün qarşınızdayıq dostlar.
Öncəliklə övladınızla başlayacaqsanız xanadakı 3 dənə xalı saymağa. 1, 2, 3 deyə övladınız istənilən yerdən başlayaraq 1, 2, 3 deyə saymalıdır. Çubuqları sayırıq 1, 2, 3. Barmağımızda, əlimizdə, 1-5 barmaq olan əlimizdə 3 rəqəmini hansı şəkildə tuta bilərik deyə övladımıza onu göstərə bilirik. 3 və yaxud da ki 3 şəklində. Öyrəndiyimiz rəqəmləri təkrarlamalıyıq. 0-dan başlayırıq. 0, 1, 2, 3 deyə təkrarlayırıq. Övladımız artıq tanıdığı rəqəmləri həm də təkrarlamış olur. Eyni zamanda rəngliyə də bilərsiniz. Növbəti mərhələdə 3 rəqəmini rəngliyin deyə bizdən soruşur. Gördüyünüz kimi 3 rəqəmi verilib, övladınız rəngliyəcək. 3 dənə şar verib, yenə istədiyi rəngdə, bildiyi, tanıdığı rənglərdən, sevdiyi rənglərdən istifadə edərək şarları rəngliyəcək. Daha sonra təsvirlərə diqqət etsəniz, 3 dənə sincab, 3 dənə kirpi verilibdir, dəyərli dostlar. 3 sincab və 3 kirpini yenə istədiyi rənglərdə rəngləyə bilər. Əsas odur ki, rənglədiyi əşyaların sayını müəyyən edə bilsin. 3 dənə sincab rənglədi, 3 dənə deməli, kirpi rənglədi. 43-cü səhifəni dərsimizin ilk saatı kimi qəbul edə bilərik dostlar. İlk saatında 43-cü səhifədə yer alan tapşırıqları işləmiş oluruq. Beləliklə, daha sonra keçəcəyik digər tapşırıqlara və bu 3 rəqəmi bizim dərsliyimizdə 4 səhifədə yer alıb. Biz bu 4 səhifəni 2 saat ərzində övladımıza öyrətməliyik. İlk saatımızın ilk yarısında vəsaitimizin 43-cü səhifəsində yer alan rəngləmələri, şifahi saymaları yerinə yetirdikdən sonra keçirik 3 rəqəminin yazılışına. Gördüyünüz kimi burada 3 rəqəmini hissəli şəkildə necə yazarıq deyə, övladımıza daha rahat necə yazmaq mümkün olduğunu göstərərik deyə hissələri vermişik. Ayrıca 3-ün yuxarı hissəsini ayrıca yazır 40 xətlərlə övladınız, 3-ün aşağı hissəsini 40 xətlərlə ayrıca və daha sonra 3-ün elementlərini yuxarı elementi ilə aşağı elementini necə birləşdirmək lazım olur? 40 xətlərlə 4 sıra məşq etdikdən sonra digər 4 sıranı isə özü sərbəst şəkildə yazmalıdır. 3 rəqəminin yazılışına diqqət etməli olduğumuz məqam nədir? Bura diqqət etsəniz, görərsiniz ki, nöqtəni burada qoymuşuq. Deməli, nöqtə burada qoyulub, 3 rəqəmi bu nöqtədən başlayır deyə. 3 rəqəmi gedirik, fırlanırıq. Dayanırıq, tam olaraq nöqtəyə çatmırıq və daha sonra yenə həmin hissədən yenə geri qayıdaraq bir dairə çəkirik. 3 rəqəmini yazarkən biraz daha mailliyə diqqət etsək, bu şəkildə yazacaq 3-ü mailli şəkildə, biraz nisbətən mailli şəkildə yazmalıyıq. Yazarkən xanalara diqqət etməliyik. Gəlin, mən xananı çəkərək sizə göstərim 3 rəqəmini xananın içərisində necə yerləşdirməliyik. Xananın yuxarı orta hissəsindən bir nöqtə müəyyənləşdirin. Həmin nöqtədən başlayırıq, yazırıq, yuxarıya dəydi. Gördüyünüz kimi xananın sağ xəttinə də dəyir. Və gəldik, yenə ortaya biraz çatmış dayanırıq. Və yenə həmin hissədən bir dənə götürüb aşağıya yenib, aşağıdakı xanaya dəyib dayanırıq. Aşağıdakı xətdə mütləq dəyməliyik. Gördüyünüz kimi, yenə təkrar edirəm, nöqtəni bir yerdən, yuxarı orta hissədən təyin edirik gözümüz üçün və yuxarıya doğru qalxırıq, yuxarı xətdə dəyirik, fırlanırıq, sağdakı xətdə dəyirik, ortaya çatmamış dayanırıq. Həmin ortadan yenə aşağıya doğru bir yarım dairə çəkirik, sağ tərəfdəki xətdə dəyməliyik və aşağı xətdə dəyərək yenidən yuxarıya fırlanıb dayandırırıq dostlar. Beləliklə, 3 rəqəmini vəsaitimizin 44-cü səhifəsində gördüyünüz kimi sona qədər yazıb bitirə bilərik. Əgər övladınızda, əziz valideynlər, 3 rəqəmini yazmaqda, bu şəkildə qaydalarla yazmaqda çətinlik çəkdiyini müşahidə edirsinizsə, o zaman əlavə bir dəftər tutaraq, eyni şəkildə nazik, vərəqli, 12 vərəqli bir riyazət dəftəri tutaraq, damalı dəftər tutaraq, 3 rəqəmini orada dəfələrlə yazdıra bilərsiniz. Yəni, bu, övladınızı yormamaq şərti ilə 2 sıra, 3 sıra, 4 sıra verməklə əlavə olaraq 40 xətlərdən istifadə etmədən çəkməsini, yazmasını istəyə bilərsiniz ki, əlvərdişi daha da möhkəmlənsin. Beləliklə, biz 3 rəqəmi üzrə, bu mövzu üzrə ilk saatı bu şəkildə yekunlaşdırırıq. İlk səhifəni rəngləmə, sayma şəklində, ikinci səhifəni isə
yazının 3 rəqəminin yazılışını öyrənərək. Daha sonra biz 45, 46 və 47-ci səhifələrdə artıq 3 rəqəmi üzrə şifahi toplamanı öyrənəcəyik. 3 rəqəmi üzrə diqqət məşqləri edəcəyik. Sayıb yazmaq deməli məşqləri edəcəyik. Yenə şəkil üzrə toplama və çıxmanı da həyata keçirəcəyik, dəyərli dostlar. Beləliklə, bu saatımızda yekunlaşdırmış olduq. Bugün 3 rəqəmi ilə tanış olduq, əziz məktəbə qədərlər, əziz 5 yaşlılarım. Valideynləri bu videoları mütəmadi olaraq izləmələrinə tövsiyə edirəm izləmələrini və yaxşı olar ki, övladlarınızla bir yerdə izləyəsiniz, yazı qaydalarına diqqət edəsiniz, rəqəm deyib keçməyin, yazdı, nə tər yazırsa yazsın deyib keçməyin, yazı qaydalarına uyğun yazmalarını, əllərin o şəkildə öyrəşməsini, motorikalarının o şəkildə öyrəşməsinə diqqət yetirin, dəyərli dostlar. Bizim yeni tədris ilində, az əvvəl dediyim kimi, ana dili vəsaitimizdə çıxanda artıq yazı təlimi də həmin vəsaitlə bərabər veriləcək. Düzgün hüsnü xətt qaydalarına da həmin təlimdə necə yiyələnə bilərik, həmin izahlı video dərslərdə sizlərə tək-tək öyrətməyə çalışacaq. Bununla bərabər siz bu videoları izləyərək, eyni zamanda bizim vəsaitlərimizi əldə edərək, övladınıza az əvvəl də dediyim kimi məktəb hazırlıq qruplarına əlavə pul xərcləmədən, kurslara qoymadan evinizdə tam rahat bir şəkildə, tam steril bir şəraitdə mövcud bütün viruslardan qorunmuşcasına evinizdə sağlam bir mühitdə, təmiz bir mühitdə məktəbə, birinci sinifə tam hazırlaya biləcəksiniz. Eyni zamanda, əziz valideynlər, sadəcə məktəb hazırlıq qrupları üçün yox, bu il yeni tədris ilində birinci sinifə başlayacaq uşaqları da paralel şəkildə əlavə məşğələ keçmək istəyirsinizsə, əlavə öyrətmək istədikləriniz olacaqsa, bu vəsaitdən istifadə edərək bu təlim prosesini də evdə özünüz qura bilərsiniz. Beləliklə, bugünkü video dərsimizin də, video izahımızın da sonuna gəldik. Videoları izləməyi, paylaşmağı, bəyəndinizsə bəyənmə düyməsini basmağı, təklif, xahiş və iradlarınızı da şərhlər bölümündə yazmağı unutmursunuz. Yeni tədris ilində yay tətilinin son günlərində hər birinizə uğurlar diləyirəm. Artıq mütəmadi olaraq hər gün axşam saatlarında sizin üçün video dərsləri paylaşmağa çalışacağım dostlar. Növbəti dərslərimizə qədər özünüzdən müğayyət olun. Allah'a emanət olun. Hələlik.